Paşinyan və Köçəryanın tərəfdarları toquşub. Gümrüdə Ermənistan baş nazirinin vəzifələrini icra edən Nikol Paşinyanın tərəfdarları ilə Robert Köçəryanın tərəfdarları arasında toquşma baş verib. Bu barədə erməni mətbuatı məlumat yayıb. Vardanans meydanındakı mitingdən sonra Paşinyan və tərəfdarları şəhər mərkəzinə doğru yürüş edib. Tərəflər arasındakı mübahisə Paşinyan tərəfdarlarının Ermənistan blokunun qərargahının yanından keçdikləri zaman baş verib. Blokun Şirak vilayəti üzrə koordinatorlarından biri Karapet Pagosyan bildirib ki, davaya ilk olaraq Paşinyanın tərəfdarları başlayıb. Əvvəlcə yürüşün nə olduğunu anlamadıq, sonra bizim tərəfə baxaraq qışqırdılar, təhqir edərək hücum etməyə başladılar. Bu davranışı göstərəndə mən də təhqir etdim. Yalnız yerli polisimizə təşəkkür edirəm deyə Karapet Pagosyan bildirib. Qeyd edək ki, Ermənistanda növbədən kənar parlament seçkiləri iyunun 20-sində keçiriləcək. Seçkilərdə iştirak etmək üçün 4 blok və 21 partiya qeydiyyata alınıb.